Bu gün dünyada baş verən geosiyasi proseslər qlobal çağırışlar fonunda münasibətlərin yeni formalarına, yeni yanaşmalara və daha geniş çərçivədə müzakirələrin aparılmasına zərurət ortaya çıxır. Belə bir mənzərə fonunda Azərbaycanın dünya səviyyəli siyasi, iqtisadi və humanitar mərkəz statusuna sahiblənməsi, bir lider olaraq dövlət başçısının düşünülmüş siyasətinin vacib məqamlarındandır. Azərbaycanın qoşulduğu, iştirak etdiyi, üzv olduğu bütün beynəlxalq təşkilatlarda təşəbbüskarlığı, humanizm prinsiplərinə təşviqliyi ölkənin nüfuzuna müsbət təsir etməklə yanaşır həm də müttəfiqlərinin əhatə dairəsinin genişləndirilməsinə də səmin yaradıb. Siyasi təhlilçilər onda bildirirlər ki, dövlət başçısının dinamik fəaliyyəti və məqsəd yönlü qətiyyətli siyasəti Azərbaycanı dünya dövlətləri sırasında etibarlı və sadiq müttəfiq kimi önə çıxarıb və bu proses get-gedə daha geniş və sata alacaq. MÜZİK